Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Baş nazir Əli Əsədov, Daxili İşlər Nazirliyinin Daxili Qoşunların Baş İdarəsinin hərbi qulluqçularının aylık vəzifə maaşlarının artırılması ilə bağlı qərar imzalayıb. Milli Az bildirir ki, söz gedən qərarla Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2019-cu il 6 sentyabr tarixli 392 nömrəli qərarı ilə təsdiq edilmiş bir nömrəli əlavə Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Daxili Qoşunların Baş İdarəsinin Hərbi Qulluqçularının Aylıq Vəzifə Maaşlarının məbləğləri yeni redaksiyada verilir. Yeni redaksiyaya əsasən Azərbaycan Respublikasının Maliyyə Nazirliyinə tapşırılır ki, bu qərarın icrası ilə əlaqədar tələb olunan əlavə vəsaitin maliyyələşdirilməsini Azərbaycan Respublikasının 2024-cü il dövlət büdcəsində müvafiq məqsədləri üçün nəzərdə tutulmuş vəsaitlər hesabına həyata keçirilsin. Qərar 2024-cü il yanvarın 1-dən tətbiq edilir.